Hörmətli izləyicilərim, xoş gördük sizi yeni bir gündə möhtəşəm bir mənzildə. Yüksək səviyyəli bir mənzil təqdim edirəm sizə. Nə az, nə çox, 290 kvadrat sahəsi var adamın başı gicəllər mənzilin içində. Mətbəx hissəsindəyik, hal-hazırda klassik təmirli bir mətbəxdə əvvəldən sizə deyim. Ümumiyyətlə, evin amplası, rəng çalarları klassikə çox yaxındır. Mətbəx mebeli qurulub, içində bütün elektronikalar hamısı brend firmə aiddir və var, yəni almayacaqsınız artıq. Özəl əşyalarımız lazımdır. Üç tərəfə baxışı var. Bu, böyük bir mətbəx. Neçə kvadrat olar? Haradasa bu 290 kvadratı rahat burada bir 70 kvadrat olar. 70 kvadrat mətbəxdir. Burada əlavə yenə bir 8-9 kvadratlıq bir otağıdır, bu otağıdır. Nədə yenə ərzaqları qoymaq üçün nəzərdə tutulub. Keçək dəhliz hissəsinə. Yekə bir dəhlizi var, maşallah olsun. Qapıdan girirsən, böyük bir hol hissəsi. Burada paltar şikafı girən kimi sağda. Bilirəm ki, ünvanı axtarırsın ki, bu hardadır bu mənzil. Deyəcəm, səbirli olun. Mən sizə otaqları keçək, otaqları göstərdim. Bu bir yataq otağı, yer, palıdın vışı paraketindən. İçində bunun var, qardrop, hamam otağı. Qardrobun mexanizmləri çox yüksək səviyyədə izləyicilər. Qəşək, çox bəyəndi bu mənzili. Kondisionerlər, Mitsubishi, hamısı otağı da var. Bu isə mənzilimizin ümumi hamam otağıdır. Vannasından gördüyünüz kimi gözəl bir hamam otağıdır. Bu hissədə çikli hamam deyək. Praşın otağı da burada. Ərəblər bunu nə deyir? Çikli otaq deyir. Keçək digər otaqlara. Bu da bir otağımız. Üç tərəfi balkona çıxışımız. Burada da kondisionerimiz, pərdəmiz hazır. Qapılarımız Rusçuna rabotadır. Gözəl yataq otağımız. Balkon. Gəlin sizə balkonu göstərdim. Bir dənə bağlı eyvan. Vitrajı pəncərə. Elmlər. Bəli, düz tapdınız. Elmlərdə Almas Park yaşayış kompleksindəyik, dəyərli izləyicilərim. Keçək digər otaqlara. İtaliya. Cevis. Bu isə böyük zalımız. Fikir verirsiniz, təmir zamanı dizaynı necə sütunu bəziyib, gözəlliyi qatıb ki, pis görsənməsin. Əla iş görüblər. Ağ rəngə mebillərini alkaponla yığıblar. Kondisioner öz yerində, vitraj pəncərə hər tərəfdən. Kupçaya deməyə ehtiyac yoxdur. Kupçalı binadır. Alqı-satqı hazırdır. Qiymət də gördünüz. Əlavə nə sualınız olsa, zəng edin, dəyərli izləyicilərim. Görüşərik inşallah. Sağ olun.